Vaxtınız xeyir olsun. Bu gün biz MİQ İbtidai Azərbaycan dili üzrə ilk dərsimizi keçəcəyik. Keçdiyimiz dərslər çərçivə sənədinə uyğun olaraq və həmin ardıcıllıqla keçiriləcək və Azərbaycan dilində ilk mətn üzrə işdir. Mətn üzrə işdə də birinci mövzu mətnin strukturunun müəyyən edilməsi, ikinci səbəb-nəticə əlaqəsinin müəyyənləşdirilməsi, üçüncü isə ideyanın müəyyənləşdirilməsidir. Yəni biz bu üç mövzunun üzərində işləyəcəyik. Deməli, başlayaq birinci qaydadan mətnin strukturunun müəyyən edilməsi. Mətnin strukturu nə deməkdir? Mətnin strukturu mətnin quruluşunu nəzərdə tutur. Yəni, mətn hansı hissələrdən ibarətdir? Mətnin strukturu, yəni tərkib hissələri hansılardır? Mətn tərkib hissələrinə görə hissəyə ayrılır. Giriş, əsas və sonluq hissə. Giriş hissə mətnin başlanğıcıdır. Yəni, burada artıq mövzuya bir giriş olunur. Yəni, biz burada düşünürük ki, ilk bir neçə cümlədən görəsən mətndə nədən bəhs edirik? Yəni, biz onları artıq nə edirik? Giriş hissədə müəyyənləşdirməyə başlayırıq və hadisələrin baş verdiyi yer, vaxt haqqında ilkin məlumat verilir. Mətndə tanışlıq məhz bu hissədən başlayır. Adətən mətnlərin birinci abzası giriş hissə kimi dəyərləndirilir. Bu şəkildə keçirik mətnin əsas hissəsinə. Əsas hissədə qəhrəmanın başına gələn hadisələr danışılır və ya haqqında danışılan mövzu ilə bağlı ətraflı məlumat verilir. Mətnin ən böyük hissəsi sayılır. Həqiqətən də giriş hissədə bir neçə cümlə ilə mövzuya giriş olur. Bu fərq eləməz hansı növ mətn olsun, informativ olsun, bədii olsun. Bir neçə cümlədən sonra, yəni bəzən bir abzasda yekunlaşır, bəzən birinci abzas çox böyük olanda 6-7 cümlə mətnin giriş hissəsi kimi götürülür. Yerdə qalan hissələr isə artıq əsas hissənin içərisində tərkibinə daxil olacaq. Əsas hissəyə keçdikdə isə, tutaq ki, informativ mətndə birinci başlayır ki, tutaq ki, Azərbaycanın belə tarixi abidələri var, filan saydadır, bir neçəsinin adını çəkir, gəlir əsas hissəyə ki, məsələn, orada bir cümlə qeyd edilir və keçir əsasa ki, məsələn, bu tarixi abidələrdən biri də Qız Qalasıdır. Giriş hissə bitdi. Keçir Qız Qalasından danışmağa. Hündürlüyü 28 metrdir, filan əsrə aiddir və s. Başlayır bütün onun haqqında ətraflı məlumatı əsas hissədə vermək. Və yaxud da ki, hər hansı bir hekayədir, nağıldır, bir obrazın bir başına bir hadisə gəlib, neyniyir? Onu başlayır əsas hissədə açıqlamağa verməyə də. Yəni ki, bu hadisə bu cür baş verib, hansı obrazlar köməkçi rolunda iştirak ediblər, hadisənin düz sonluğuna qədər bu əsas hissə neyniyir? Davam edir. Nəticə sonluq hissə yekundur. Yəni, adından məlum olduğu kimi, bütün hadisələrin gəlib bitdiyi nöqtə nəticədə, sonluqda verilir. Yəni, nəticə sonluq hadisələrin necə bitdiyi bildirilir, məzmunla bağlı nəticə çıxarılır, mətnin yazılma səbəbi ideyası müəyyənləşir. Bəli, nəticə nə olursa olsun, mətnin sonluğu nə olursa olsun, yəni bu artıq bizim ideyanı müəyyənləşdirməyimiz üçün bir dənə ipucu vermiş olur bizə. Çünki bütün mətn yazılır, ən axırda ya atalar sözü ilə və yaxud da ki, elə bir fikirlə bu mətni müəllif bitirir ki, biz oradan ideyanı asanlıqla görüb çıxarda bilirik. İndi gəlin bir mətn nümunəsi üzərində işləyək və onda asanlıqla biləcəyik ki, giriş, əsas, sonluq hissələrini necə fərqləndirmək lazımdır. Deməli, mətn nümunəsi uğurun sirləri və hədəf və intizam. Giriş hissədə belə bir cümlə ilə başlayıb, hər bir insanın həyatında müəyyən istəkləri və çatmaq istədiyi zirvələr vardır. Lakin sadəcə arzulamaq bizi məqsədimizə yaxınlaşdırmır. Uğur təsadüfən deyil, düzgün planlaşdırma və davamlı səyin nəticəsində qazanılır. Bu yazıda uğura gedən yolda ən vacib iki amildən hədəf seçimi və daxili intizamdan bəhs edəcəyik. Vəssalam, giriş hissə artıq birinci abzasda özünüzdə görürsünüz ki, yekunlaşır və keçirik əsas hissəyə. Son cümlə, giriş hissənin son cümləsi, bax bu yazıda uğura gedən yolda ən vacib iki amildən hədəf seçimi və daxili intizamdan bəhs edəcək. Axır bu girişlə əsas hissəni birləşdirən, yəni onların arasında sanki bir körpü rolunu oynayan bir cümlədir. Onları bir-birinə birləşdirməyə çalışır ki, artıq burada əsas hissədə nədən danışılacaq. İndi gəldik əsasa. Uğurlu gələcəyin təməli doğru hədəflər qoymaqla başlayır. Hədəfi olmayan bir insan hara gedəcəyini bilməyən bir cəmiyə bənzəyir. Məqsədlər aydın, ölçülə bilən, real olmalıdır. Bununla belə, yalnız hədəfi müəyyənləşdirmək yetərli deyil. Qarşıya qoyulan məqsədlərə çatmaq üçün güclü bir daxili intizam, özünü idarə etmə tələb olunur. İntizam bizim motivasiyamız aşağı olan günlərdə belə işləməyə məcbur edən daxili qüvvədir. Gündəlik kiçik, lakin davamlı addımlar zamanla böyük nailiyyətlərə çevrilir. Dünyanın ən uğurlu insanlarının həyatına nəzər salsaq, onların hamısının ciddi iş rejiminə, dəmir intizama sahib olduqlarını görərik.
Yəni bu hissədə artıq bizə intizamdan, insanın daxili qüvvəsindən, yəni ciddi iş rejiminə əməl edərək necə uğur əldə edə bilməsindən, dəmir intizama sahib olmasından danışılır. Yəni bu artıq bildik ki, mətn bizə nə deyirdi. İndi gəlirik sonluğa. Sonluq da ki, mütləqdir ki, elə bir sözdən özün biruzə verir ki, biz artıq bilirik ki, burada mətn bitəcək. Ya beləliklə deyir, ya xülasə, ya nəticə olaraq, nəticədə və s. kimi belə sözlərlə bitirir və biz bunu oxuyanda artıq bizə aydın olur ki, bu həqiqətən də sonluqdur. Nəticə olaraq qeyd edə bilərik ki, baxın artıq burada bu sözdən biz ona təsəvvür edə bilirik ki, bu sonluğa çatıb. Uğur uzaqda görünən bir ulduz olsa da, ona çatmaq üçün xəritəmiz, hədəflərimiz, yanacağımız isə intizamdır. Arzularınızı reallığa çevirmək öz əlinizdədir. Bu gün qoyduğunuz hədəf və göstərdiyiniz intizam sabahki uğurunuzun zəmanətidir. Yəni, artıq burada mən bayaq qeyd elədiyim kimi sonluq hissə elə bir hissədir ki, yəni biz burada bizə nə demək istədiyini tam aydın başa düşürük, mətnin ideyasının nə olduğunu da tam aydın başa düşürük. Tutaq ki, burada yazıb ki, arzuları reallığa çevirmək öz əlimizdədir. Bəli, həqiqətən də belədir. Yəni insan qarşısına bir hədəf, bir məqsəd qoymasa, ondan ötürü gecə-gündüz, yəni bütün zəhməti ilə çalışmasa, hədəfinə çata bilərmi? Xeyr. Yəni bizə çatdırmaq istədiyi fikir də odur ki, insan mütləq neynəməlidir? Qarşısına qoyduğu hədəfdən ötürü canla başla çalışmalıdır, mütləq bir yol olmalıdır insanın və o yolun sonuna gedib arzuladığı kimi çatmaqdan ötürü mütləq və mütləq intizam göstərməlidir və daxili qüvvəsidir də intizam insanın. Yəni insanın özünün iradəsi ilə, öz bacarığı ilə irəli gedə bilməsi, yəni səbrlə oturub hazırlaşması, yəni bunlar hamısı nədir? İntizamdır. Yəni bu da bizim sonluq nəticəmiz, ideyamız. Gəldik qaydacıya, deyir ki, səbəb-nəticə əlaqəsini müəyyənləşdirməsi. Ən asanı budur həqiqətən. Yəni özünüz bilmirəm, məktəbdə işləyənlər daha yaxşı bilər. Görürsünüz ki, mətnlərdə əsasən də ibtidai sinif mətnlərində səbəb-nəticə əlaqəsinə çox böyük yer veriblər həqiqətən. Yazıb məsələn cümləni, çünki nöqtə-nöqtə qoyur ki, uşaq bunun ardını düşünsün. Bu da nə deməkdir? Yəni ya səbəbi verir, nəticəni istəyir bəzi cümlələrdə. Bəzən də nəticəni verib uşaqdan səbəbi istəyirlər. Yəni eyni şəkildə biz özümüz də dəqiq bilməliyik ki, bu səbəb-nəticə əlaqəsi nədir? Həm imtahanda bizə lazım olacaq, həm də inşallah qismət olsa dərs keçəndə də müəllimlərə lazım olur. Keçək indi baxaq görək nədən danışır. Mətnin məntiqi bütövlüyünü, hadisələrin ardıcıllığını, daxili əlaqələrini təmin edən ən əhəmiyyətli vasitələrdən biri səbəb-nəticə əlaqəsidir. Hər bir hadisənin baş verməsinin bir kökü, yəni səbəbi, bu kökdən doğan isə sonluğu nəticəsi olur. Həqiqətən də belədir. Bax, tutaq ki, deyirəm ki, belə bir cümlə yazıram. Yağış yağdı. Yağış yağdı. Kəndə sel gəldi yazıram. Kəndə sel gəldi. Belə bir cümlədir. Baxıram ki, kəndə sel gəlib. Sonra öz-özlüyümdə düşünürəm ki, görəsən niyə kəndə sel gəlib? Yandığı yerdə çay daşıb kəndə sel gələr? Xeyr. Yəni, bax, bu kəndə sel gəldi, nə olacaq? Bizim nəticəmiz, yəni kəndə sel gəldi, olur nəticə. Amma yağışın yağması isə, bax bu hissəsi. Olacaq bunun səbəbi. Niyə? Özümüz də belə sual verib tapa bilərik. Kəndə sel gəldi. Niyə sel gəldi? Nə səbəbə sel gəldi? Nə üçün sel gəldi? Əlbəttə ki, yağış yağdığına görə. Görürsünüz, burada artıq səbəb özünü ələ verir ki, bax, mən səbəbəm. Mən olmasaydım, nəticədə kəndə sel gəlməzdi. Və yaxud da ki, elə olar ki, müəllif götürər nəticə ilə səbəbin yerini dəyişir. Elə dəyişər ki, biz də çaşbaş qalarıq görəsən, ay aman, bəs burada nəticə hansıdır, səbəb hansıdır? Onda belə bir cümlə də ola bilər. Tutaq ki, bir dənə cümlə ilə onu izah edək. Tutaq ki, belə bir cümlədir. Yazıb ki, Kamil əlaçı oldu. O çox çalışırdı. Belə bir cümlə verib. O çox çalışırdı. Bu şəkildə belə bir cümlə verib və indi deyir ki, Kamil əlaçı oldu, bir də o çox çalışırdı. İndi baxaq görək bunun nəticəsi hansıdır, səbəbi hansıdır. O çox çalışırdı, əlbəttə ki, nə olacaq? Nə olacaq? Səbəbi.
çalışdığına görə də nəticədə əlaçı olur. Yəni, bura olur nəticə, kamilin əlaçı olmaz, sonda baş verib də çalışmasa gedib olardı. Xeyr, ona görə də o çox çalışırdı olur səbəb, kamilin əlaçı olmağı isə axırda olur nəticə. Yəni, elə burada da qaydaları da özünüz baxanda aydın şəkildə hamısını görəcəksiniz. Başa düşəcəksiniz, yəni mən bildiyim qədərilə. Əgər nəsə problem olarsa, yenə də qrupda yazıb soruşa bilərsiniz bu barədə. Deməli, yekun vəziyyət, hadisə, sonluq nəticədir. Nəticəni tapmaq üçün nə oldu, nə ilə nəticələndi sualları verilir. İndi burada yazıb ki, mətndə səbəb-nəticə əlaqəsini tapmağın hansı qaydaları var? Birinci zaman ardıcıllığıdır. Məntiqi olaraq səbəb hər zaman nəticədən əvvəl baş verir. Lakin diqqətli olmaq lazımdır. Mətndə müəllif ilk növbədə nəticəni yazıb, sonra o səbəbini açıqlaya bilər. Bayaq onu qeyd elədim. Yəni də bax, məsələn, bir dənəsində özünüz belə təsəvvürünüzə gətirib canlandırıb yaza da bilərsiniz. Tutaq ki, deyirik ki, təyyarə belə bir cümlə olsa, tutaq ki, təyyarə aeroporta təcili eniş etdi. Çünki hava dəhşətli dərəcədə pis idi. Belə yaza bilərik və yaxud da ki, hava çox pis idi. Təyyarənin təcili şəkildə aeroporta eniş etməsi nəticədir, düzdürmü? Amma havanın çox pis olmağı onun səbəbidir də. Yəni ki, hava pis olmasaydı təyyarə təcili eniş eləyərdi aeroporta yox. Ona görə yəni biz bunu nə etməliyik? Belə düşünməliyik ki, nəticə ilə səbəbin yerini dəyişsə belə, biz artıq orada onu müəyyənləşdirə bilərik. Həm suallarımızdan, həm də ipucu sözlərlə. Baxaq ipucu sözlərə. Yazıb ki, səbəb-nəticə əlaqələrini asanlıqla tapmaq üçün mətndəki xüsusi bağlayıcı və kömək sözlərə diqqət yetirməliyik. Bəli, səbəb göstərilir çünki, ona görə ki, məsələn, bura bir söz qoyaq, yazdığı üçün, yazmağına görə, baxmağına görə və s. Bu kimi sözlər də səbəb göstərdiyinə görə, yəni biz asanlıqla səbəbi tapa bilərik. Gəldik mətn kiçik səhv. Nümunə mətndə, yəni biz bunun üzərində səbəb-nəticə əlaqəsini müəyyənləşdirəcəyik. Araz səhər tezdən yuxudan durdu, havada buludların toplaşdığını görsə də tələsdiyindən çətiri götürməyi unutdu. O məktəbə çatar-çatmaz güclü bir yağış yağmağa başladı. Araz yol boyu tamamilə islandı. Soyuq küləyin, rütubətin təsirindən onun bədəni titrədi. Növbəti gün Araz çox güclü qızdırma ilə oyandı və dərslərinə gedə bilmədi. O evdə qalıb həkimin məsləhətlərinə əməl etməli və dərmanlarını vaxtında qəbul etməli oldu. Belə bir mətindir kiçik. İndi burada səbəb-nəticə əlaqələrinə aid bir cədvəlimiz var. Asanlıqla buradan baxaraq təyin edə bilərik. Araz tələsdiyi üçün çətirini evdə unutdu və güclü yağışa düşdü. Bu səbəbdir. İndi deyir ki, nəticədə nə baş verdi? Araz məktəbə gedən yol boyu tamamilə islandı. Yəni, çətirini unutmasaydı, uşaq yağışda islanacaqdı? Xeyr, əlbəttə ki. Yəni, bunun islanmasına səbəb nə idi? Nə idi səbəb? Çətirini unutması. Və salam. Yəni, səbəb-nəticə bax belə bu zaman təyin edə bildik. Gəldik ikinciyə. Məktəb yolunda tamamilə islanması, soyuq küləyin və rütubətin təsir etməsi növbəti gün Arazın bədəninin müqaviməti düşdü və o güclü qızdırma ilə xəstələndi. Yəni, burada uşaq əgər, və bu hissə səbəbdir də, islanmasaydı, soyuq külək ona təsir göstərməsəydi, rütubət təsir etməsəydi, Arazın bədəni nə müqaviməti düşməzdi, nə də qızdırma ilə nəticələnməzdi. Yəni, bura bizim nəticəmiz olur. Nə baş verdi? İslanmağın, soyuq küləyin, rütubətin təsirindən əlbəttə ki, uşağın qızdırması. Əvvəlcədən isə nə idi? Bax, bu qızdırmaya səbəb nə oldu? Tamamilə islanma, soyuq küləyin, rütubətin təsir göstərməsi. Gəldik axırıncıya. Yazıb ki, Arazın güclü qızdırma ilə xəstələnməsi və yatağa düşməsi. Bəli, belə bir səbəbimiz var. Görək nəticədə nə olur? Məktəbi dərslərinə gedə bilmir, evdə qalıb dərman qəbul eləməli olur. Yəni, bu uşağın evdə qalıb dərman qəbul eləməsinə, məktəbə gedə bilməməsinə səbəb nə idi? Əlbəttə ki, güclü qızdırma ilə xəstələnməsi və yatağa düşməsi. Bu şəkildə ümid edirəm ki, mövzunun bu hissəsi də sizə aydın oldu. Gəldik qayda 3-ə. Qayda isə deyir ki, ideyanın müəyyənləşdirilməsi. Bayaq da qeyd eləmişdik, indi yenə də təkrarçılıq olacaq, amma yenə də yadımızda saxlamaq üçün necə deyiblər, təkrar biliyin anasıdır. Yadımızda saxlamalıyıq ki, mətnin ideyası sonluğuna, nəticəsinə əsasən müəyyənləşdirilir. Mətnin ideyası müəllifin oxucuya çatdırmaq istədiyi əsas fikir, mənəvi əxlaqi mesaj və ya mətnin yazılma qayəsidir. İdeya mətndəki hadisələrin, obrazların, davranışlarının ümumiləşdirilmiş nəticəsidir. Mövzudan fərqli olaraq ideya sadəcə təsvir etmir, həm də öyrədir, tərbiyə edir və istiqamətləndirir. Bəli, həqiqətən belədir. Yəni, tutaq ki, hər hansısa bir mətndir. Bu mətndə dostluqdan danışılır.
dostluğa sədaqətdən danışılır və yaxud da dürüstlükdən danışılır. Əlbəttə ki, bu mətn uşaqda xüsusi bir, necə deyim, tərbiyə edici, bir istiqamətləndirici bir rol oynayacaq. Çünki uşaqlar hələ ağ vərəq kimidir onların beyni və onların şəxsiyyəti balaca vaxtından formalaşa, yəni gedir. Biz də nə etməliyik? Onlara yön verməkdən ötürü ibtidai sinif müəllimləri ən çox üzərinə belə bir iş düşürür ki, ən çox onların sevdiyi şey nağıllara, hekayələrə qulaq asmaqdır. Elə cür nağıl, hekayə və yaxud da kitablarla onları təmin eləməliyik ki, dərslikdən əlavə axı biz sinifdən xaricdə oxuduruq. Elə bir şeyləri onlar oxumalıdır ki, onların həqiqətən mənəvi aləmi zənginləşsin. Çünki savadlı insan yetişdirmək asandır. Testi əzbərləyər, yazar, qaydanı əzbərləyər, yazar, şansa atar cavabları tutar, yazar. Amma ki, inanın ki, mənəvi cəhətdən yüksək əqidəli, yəni şəxsiyyət kimi uşağı yetişdirmək istəyiriksə, birinci onun təməlinə, mənəviyyatına fikir verməliyik. Yəni bu uşağa tərbiyədən önəmli, o insana məxsus əsl insanın mərhəmət duyğusu, dürüstlüyü, sonra sədaqətli olması və sair vətənpərvər olması, bu kimi gözəl duyğuları onlara, necə deyim, mənəvi cəhətdən aşılamasaq, yəni bu öyrətdiyimizin, bu elmin heç bir anlamı qalmaz. Ona görə də bu mətnin ideyası da, müəlliflər də oxucuya çatdırmaq istədiyi fikir təkcə yəni bir dənə nağıl və yaxud da bir hekayə deyil. Onun sonluğunda verilən o nəticə hissəsi var ha. Bax, orada artıq tərbiyəmi edir, öyrədirmi, nəyisə hansısa bir istiqamətəmi yönəldir insanı. Bax, onlar hamısı nəticədə özün bir özə verir. Yəni nəticəyə qədər biz bilmirik. Oxuya-oxuya gəlirik. Ən sonda, ən axırda müəllifin oxucuya çatdırmaq istədiyi fikirdə ideyanı müəyyənləşdirə bilirik. Bu bəzən atalar sözlərindən verilə bilər və yaxud da heç atalar sözü olmasın, bir aforizmlə, nəsə bir fikirlə, mənalı, məntiqli bir fikirlə də tamamlana bilər. O demək deyil ki, hamısını atalar sözü ilə yekunlaşdıracaq. Xeyr. Yəni bunlar hamısı ideyanın müəyyənləşdirilməsinə aiddir. İndi baxaq. Yazıb ki, deməli mövzu nədir? Yəni mövzu mətndə nədən bəhs edilir sualına cavab verdiyi halda, yəni hər hansı bir mətndə oxumuşam, deyirəm ki, uşaqlar, bax burada nədən bəhs eləyir? Uşaqlar da qalib deyir ki, ay müəllim, dostluqdan. Deməli, bu mətnin mövzusu dostluqdur. İndi gəlib deyir ki, məsələn, ideya nədir? Müəllif bu mətni yazmaqla oxucuya nə demək istəyir? Tutaq ki, burada bir dosta digər bir dost xəyanət eləyir, dar günündə onu atır gedir və ən axırda uşaqlar qalib deyir ki, müəllim, bax orada dostun tək qoydu, atdı, getdi, ona ehtiyacı olduğu halda tək qoydusa, deməli burada nədir? Dostluğun pozulmasından danışır, dostun dosta xəyanətindən danışır. Biz də bu nəticədə belə deyə bilərik ki, məsələn, dost dar gündə tanınır. Yəni belə bu şəkildə də biz nə edə bilərik? Sonluğun nəticəsini çıxara bilərik. Bu şəkildə. İndi aşağıda, yəni ideyanın müəyyənləşdirilməsi addımları, metodologiya var. Hansı addımlarla geçsək biz ideyanı düzgün, sistemli şəkildə tapmaq üçün hansı addımları izləməliyik? Bax, bunlar danışılır. Birincidə deyir ki, mətnin tam oxunması və açar sözlərin tapılması. Bəli, bu çox önəmlidir. Adam var ki, mətni çox sürətlə oxuyur gedir, amma bilmir ki, orada nədən danışır. Təzədən qayıdıb bir də oxumağa məcbur olur. Amma mətni elə sürətlə, elə anlaşıqlı şəkildə oxuya-oxuya getməliyik ki, qayıdıb bir daha ona nəzər salmağa ehtiyacımız olmasın. Mətni oxuyarkən də nəyə diqqət etməliyik? Mətndə ən çox təkrarlanan, emosional yükü olan, hadisələrin gidişatını dəyişən sözlər nədir? Yəni, mən mətndə oxuyuram, görürəm ki, ən çox burada nə yazır? Deyir ki, məsələn, tutaq ki, deyirəm, Cəmillə Mahir dost idi, filankəslə filankəs dost idi, onlar bir-birləri ilə bir yerdə məktəbə gedirdilər, nə bilim, dərslərini bir yerdə hazırlayırdılar, amma bir gün bunlar bir-birlərinə dostlardan biri digərinə xəyanət eləmiş olur. Yəni, baxıram ki, burada ən çox dostluq sözü təkrarlandı, xəyanət sözü təkrarlandı. Deməli, burada dürüstlükdən, zəhmətdən mənə danışmadı da. Deməli ki, mən bu mətnim ya dostluqdan, ya xəyanətdən danışacaq, ən axırda da mətnin ideyası da ikisindən biri olacaq. Amma hələ oxuya-oxuya gedirəm deyə tez qərar verə bilmirəm. Gəldik ikinciyə. Yazıb ki, səbəb-nəticə əlaqəsinin qurulması. Obrazların hərəkətləri və bu hərəkətlərin doğurduğu nəticələr təhlil olunur. Tutaq ki, biri yoldaşın bayaq danışdıq ki, xəyanət edib dostuna. Yəni, onun dar günündə, məsələn deyirəm, tək qoydu, çıxdı, getdi. Səhv addım atması hansı bəlaya, düzgün addım isə hansı uğura gətirdi? Bu adam səhv addım atıbsa, bunların dostluğu pozulacaq. Yəni, bu artıq bir bəladır da başa düşən üçün ki, mən dostumu dar günə qoydum, getdim.
və mənlə onun dostluğu pozuldu. Halbuki biz bir-birimizi o qədər çox istəyirdik, xətrini o qədər istəyirdim ki, bir yerdə vaxt keçirdirdik, bir yerdə dərs oxuyurduq. Yəni belə bir şeylər düşünən adam üçün bu həqiqətən bəladır öz dostundan ayrılmaq. Amma düzgün addım hansı uğura gətirdi? İndi mətndə ola bilər ki, düzgün addım olmasın və yaxud da ki, tutaq ki, deyirəm, o xəyanətə uğramış dost gəlib onu bağışlasın və desin ki, bir daha bunu təkrarlamasan, mən səni yenə də bağışlayaram. Belə bir şey olsa, məsələn, bax bu düzgün addımdır və uğura gətirib çıxarda bilər. Belə bir şeylər də ola bilər. Yenə də biz bunun mətnin gedişatında oxuya-oxuya özümüz üçün analiz eləyə-eləyə gedirik sonluğa doğru. Gəlirik müəllifin mövqeyinin aşkar edilməsi. Müəllifin mövqeyinin aşkar edilməsi nədir? Məsələn, müəllif hansı obrazı rəğbətlə, hansını isə tənqidi dillə təsvir edir? Bu ideyə gedən birbaşa yoldur. Məsələn, orada iki dostdan söhbət gedirdi bayaqdan. Bir xəyanət eləmişdi axı. Tutaq ki, o obrazın adı olsun, nə bilim, bir Aqil. Həmin obraz tənqidi dillə təsvir edir. Məsələn, yazır ki, dostu bax belə aldatdı, məsələn, ona belə xəyanət elədi, dar gündə onu qoydu, getdi. Bu şəkildə artıq görürsünüz ki, müəllif ancaq onun üstünə gedir ki, yəni bu mənfi bir obrazdır, bunun nəsə bir tənqidi hərəkəti var. Amma digər obraz dostun səhvini bağışladı, ona dedi ki, bir də təkrarlamasan, mən səndən ömürlük yenə də dost olaram, yenə də səni bağışlayaram. Bax bu şəkildə görürsünüz obrazı necə də yüksəldir də insanların gözündə. Yəni rəğbət qazandırır da ona. Bu da o deməkdir ki, yəni burada təkcə dostluqda falan danışmayacaq. Bunu axırda gəlib nəsə bu rəğbətlə bağlı, bu obrazla bağlı bir hissə bağlayacaq. Tutaq ki, gəldik 4-ə. Deyir ki, yekun nəticə atalar sözləri, xüsusilə ibtidai sinif səviyyəsində bədii mətnlərin ideyası çox vaxt bir atalar sözü ilə tam ifadə oluna bilir. Bəli, çünki ibtidai siniflərdə elə mətnlər qoyurlar ki, yəni uşaqların anlaya biləcəyi şəkildə, düzdür, elələri olur, biraz qəliz olur, amma sonunda nəhayət bir atalar sözü ilə fikrimizi ifadə edə bilirik və bu da mətnin ideyası olur. İndi praktik nümunəyə baxaq və təhlil edək. Deməli, belə bir mətn var, 2 odunçu. 2 odunçu meşədə ağac kəsirdi. Birinci odunçu səhərdən axşama qədər heç dincəlmədən, fasilə vermədən balta vururdu. İkinci odunçu isə hər saatın tamamında oturub 10 dəqiqə dincəlirdi. Günün sonunda məlum oldu ki, ikinci odunçu birincidən daha çox odun kəsmişdir. Birinci odunçu təəccüblə soruşdu. Mən dayanmadan işlədim. Sən isə dincəlirdin. Necə oldu ki, daha çox odun kəsdin? İkinci odunçu gülümsəyərək cavab verdi. Mən dincələrkən həm də baltamı itiləyirdim. Baxın, burada 2 odunçudan söhbət gedir də. İndi baxın, birinci odunçu səhərdən axşama qədər heç dincəlmədən, fasilə vermədən balta vurur. Görürsünüz, artıq burada sizə birinci odunçunun çox zəhmət olmasından, dayanmadan çalışmasından danışır. İkinci odunçudan da danışır. Amma burada deyir ki, bu hər saatın tamamında bir 10 dəqiqəlik dincəlirdi. Dincəlirdi çox gözəl. Yəni bunun tənbəl olduğu anlamına gəlmir. Sadəcə dincələyib, sonra işinə davam edir. Biraz güc toplayır, işinə davam edir. Sonra baxır ki, birinci odunçu təəccüblə soruşur ki, nətər olur ki, necə olur ki, sən məndən çox odun kəsmisən? Özü dincələ. Amma mən isə dayanmadan işləmişəm səndən az. İkinci də gülümsəyib nə deyir? Mən dincələrkən həm də baltamı itiləyirdim. Demək istəyir ki, dayanmadan, fasiləsiz, yəni plansız işləmək sənə uğur qazandırmır. Amma sən dayansaydın, arada mənim kimi istirahət edib, məsələn, əmək aləti baltanı tez-tez itiləsəydin, baltan da onda daha iti kəsərdi və sən daha çox odun doğramış olardın. Yəni, bizə onu çatdırmaq istəyir ki, məntiqlə, planla görülən iş son nəticədə daha uğurludur. Nəinki plansız, çox zəhmət çəkə bilərsən, məsələn, sən çox zəhmət çəkə bilərsən, çox belə gecədən gündüzə qataraq çalışa bilərsən, amma plansızdırsa sənin işin, neyniyərsən? Axırı bir yerdə bədən o qədər yorulacaq ki, beynin o məlumatı qəbul eləməyəcək. Amma arada bir dayansan, fasilə eləsən, indiyə kimi gəldiyin yola bir çevrilib baxsan ki, harada idim, hara kimi gəlmişəm, zəif nöqtələrimi necə aradan qaldırmışam, bu artıq sənin uğura gedən yolunda bir işığın olacaq həqiqətən də. İndi mətnin mövzusuna baxaq. Mətnin mövzusu əlbəttə ki, nə oldu? Odunçuların meşədəki işi, əmək fəaliyyəti. Mətnin ideyası nə oldu? Kör-kəranə və plansız çəkilən zəhmətdənsə, ağlı və strateji hazırlığı tətbiq etmək daha böyük səmərə verir. İş prosesində alətləri və bilikləri yeniləmək uğurun açardır. Bəli, həqiqətən də belədir. Çox yox, necə çalışmaq lazımdır? Sistemli çalışmaq lazımdır. Uyğun gələn atalar sözü, ağıllı baş fəlakətə düşməz və yaxud da bilikli insan güclüdür və s.
Azərbaycan dil testlərində mətnin ideyası ilə bağlı suallar tərtib edilərkən variantlar arasında mətndə keçən, lakin ikinci dərəcəli olan fikirlər, mikro mövzular yerləşdirilir. Diqqət etmək lazımdır ki, seçilən variant yalnız bir abzasını yox, mətnin bütün hissələrini əhatə edən ümumiləşdirən ortaq məxrəc olsun. Bəli, tutaq ki, mətn bir 5-6 abzasdan ibarətdir. Bunun böyük bir qismində zəhmətdən, əziyyətdən danışılır. Gəlir bir hissəsində, məsələn, tənbəl hansısa bir adamdan danışır, bir obrazdan. Qoydu bir abzasın içərisinə. O saat demək deyil ki, siz bütün mətni, yəni bu qədər zəhmətdən, əziyyətdən danışılan bir mətndə bir abzas, bir tənbəl insana həsr olunubsa, bu mikro mövzu hesab olunur da, götürüb həmin ona aid olan bir şey düşünməlisiniz. Xeyr, ümumilikdə mətn nədən başlayıb, nədən danışıbsa, ən sonda, yəni sonluğa kimi, nəticəyə kimi nədən gəlib bəhs eləyibsə, bizim artıq əsas mövzumuz o olacaq. Nəticəni də onun üzərindən götürəcəyik, ideyanı da, yəni oradan çıxartmalı olacağıq. Mətnin mövzusu da elə bizim o ümumi şəkildə götürdüyümüz abzas olacaq. Dərsin izahı bu qədər.